Türkiyənin hərbi bazalarının Azərbaycanda yaradılması, Azərbaycanda garant bir dövlətin mövcudluğunu həmişə təklif edirəm, bu gün də təklif edirəm. Azərbaycan Türkiyənin garantı ilə, Türkiyənin zəmanəti ilə, Türkiyənin vasitəçiliyi ilə, arabuluculuğu ilə, Amerika Birləşmiş Ştatları ilə, Avropa İttifaqı ilə münasibətlər qurmağı bacarmalıdır. NATO ilə münasibətləri qurmağı bacarmalıdır. Azərbaycan, Pakistan və Türkiyə ilə hərbi əməkdaşlığını genişləndirməlidir. Biz Şuşada Türkiyənin konsulluğunun açılmasına nəhayət ki qərar verməliyik. Biz Türkiyənin Azərbaycanda iş adamlarının gəlməsi üçün şərait yaratmalıyıq. Türkiyə biznesinin Azərbaycanda ayaq alması üçün, yerləşməsi üçün və möhkəmlənməsi üçün əlimizdən gələni etməliyik. Çünki Azərbaycan dövlətçiliyinin qarantı bu gün ağır, bu bəlkə də vəhşi meşə qaydaları ilə idarə olunan bölgəmizdə Türkiyənin garantiyası ilə biz